bir sualım olacaq. Meyxana dinləyə-dinləyə fikirləşirdim. Sizin üçün meyxananın ən pik məqamı hansı dövrdə idi və hiss edirdiniz ki, meyxana ged-gedə unudulur hansı dövr idi sizin üçün? Ümumiyyətlə, meyxananın... Çünki bir ara doğrudan hər kəs hiss edirdi ki, həm efirlərdə meyxana çox azalmışdı, həm doğrudan da ged-gedə unudulurdu. Həm də hər dövrün öz şərtləri var idi. Məsəlçün, bizim ustadlarımız yenə adlarını çəkdiyi Allah ölənlərə rəhmət eləsin, qalınlara can sağlığı. Onlar elə bir dövrdə meyxananı yaşatdılar, gətirdilər, çıxatdılar bizə ki, o dövrdə yəni... Bu dövrdə deyilən meyxana, yəni orada deyilən meyxana burdan çətin idi. Çünki qadağalar var idi, efir yox idi. Elə ancaq onu demə, bunu demə. Amma indi şükür Allah, hər şəraitimiz var. Bugün demokratiyadır. Həm meyxana üçün, ümumiyyətlə, bütün sahələr üçün diqqət var. Meyxana da onların sırasındadır. Mənim üçün meyxananın yüksəlişi oldu 2000-ci ildə gəlsin. Bizim Aydın qardaşımız rəhmətlik... Çempion oldu da gəlsin, çempion oldu. 2000-ci il idi. Bizim də elə təxminən o vaxtlara düşürdü meyxana deməyimiz. Elədir. Elə o vaxtlarda başlamışdıq meyxana deməyə. Allah ağa Səlimə rəhmət eləsin, Nizamiyyəmizə rəhmət eləsin. Onlar bizim ustadlarımızdır və bugünkü biz hansı ki çörəyi qazanırıq, yəni mən həmişə deyirəm ki, tək o kişilər bizə halal eləsinlər ki, o çörəyi qazanırıq, o çörəyi o kişilər düzəldi bizim üçün bugün üçün. Ondan sonra bax, o Kərimcil, Allah elçinə rəhmət eləsin, Məşədi baba, Mir Sadıq olub, Mehmangil, Vüqar Qoblu, Mahir Cürət, Aydın bir dövrdə olublar onlar. Onlar çox deyiblər, Namiq Qaraçıxullu. Ondan sonra ki, gəldi bu dəqəlsin ki, yarandı. Bu meyxananın elə bir ki, ən parlaq dövrü oldu o 2001-ci ildən. Amma bugünkü meyxana, mən deyərdim ki, ən inkişaf etmiş meyxana dövrünü yaşayır bugün. Yəni, düzünü danışsaq, etiraf eləsək. Bugün meyxana demək çox çətindir, çünki çox inkişaf eləyir. Bugün cəmaat da, yəni o dövrdə biraz, o sovet vaxtında biraz çox şeylərdən uzaqlaşdırıblar, nə bayram eləməyə qoyublar, nə onu eləməyə qoyublar. Amma bugün bizim millətimiz də maşallah hər şey bilir qanun qaydasında. Yaxşı olar inşallah.